İşğaldan azad olunan ərazilərin turizm potensialı mayın 16-sında Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində start götürən ATM 2021 Ərəb Səyahət Bazarı 2021 Beynəlxalq Turizm Sərgisində tanıdılıb. Dövlət Turizm Agentliyinin və Azərbaycan Turizm Bürosunun pandemiya dövrü ərzində ilk dəfə canlı iştirak etdiyi sərgidə Qarabağın turizm potensialı haqqında geniş məlumat verilib. Ali Baş Komandanın rəhbərliyi ilə 44 günlük vətən müharibəsindəki şanlı qələbəmiz nəticəsində azad olunan torpaqlarımızın turizm imkanları böyük maraqla qarşılanıb. Mən Azərbaycana ən qısa zamanda səfər etmək istərdim. Bu ölkənin insanları və mədəniyyəti haqqında çox eşitmişəm. Yeməkləri də möhtəşəmdir. Bizə məlumat verildi ki, yaxın zamanda Qarabağ adlı yeni destinasiya olacaq. Ailəmi də götürüb səyahət etmək istərdim. Eyni zamanda Şuşa haqqında, mədəniyyəti haqqında da məlumat aldıq. Ümid edirəm, insanlar ailəsi, qohumları ilə birgə zaman tapıb bu ölkəyə səfər edəcəklər. Bilirəm ki, onların təklif edəcəyi çox maraqlı şeylər var. I've traveled all over the regions. Mən Azərbaycanda çox olmuşam. Demək olar bütün regionlarda olmuşam. Yeni istiqamət olan Qarabağ və Şuşa haqqında da öyrəndim. Tezliklə getmək istərdim. Şəkillərinə baxdım, çox gözəldir. İstirahət üçün gözəl yerdir və böyük məmnuniyyətlə yenidən Azərbaycanda olmaq istərdim. I can't wait. I'm very very excited. Turizm destinasiyası kimi Qarabağın diqqət cəlb etdiyini bildirən iştirakçılar sərhədlər açıldıqdan sonra Azərbaycana, xüsusilə Qarabağ bölgəsinə səfər etməyi planlaşdırdıqlarını bildiriblər. I have an international marketing PR company. Mənim beynəlxalq marketing PR şirkətim var. Biz burada iştirakdan, Azərbaycanla tanışlıqdan məmnunuq. Çox cəlb edici ölkəniz var. Mən sizin ölkədə 3 il öncə xanımımla birlikdə olmuşam. İnsanların münasibəti çox yaxşı idi. Biz vətəndaşlarınızla hökumətiniz arasında əlaqələrin güclü olduğunu görürük. Sizi tələbə dəvət edirik. Əlbəttə, əminik ki, bir çox İsraillilər də Bakıya, Azərbaycana gəlməyi planlaşdırır. Biz ilk destinasiyalarımızdan biri olan Azərbaycanla əməkdaşlıq edirik. Bizim Ərəb ölkələrindən, xüsusilə Bəhreyndən və Səudiyyə Ərəbistanından Azərbaycanın müxtəlif regionlarına səyahət üçün müraciətlərimiz olur. Bilirsiniz ki, 2 ilə yaxındır Ərəb ölkələrindən Azərbaycana səfərlər təşkil etmək mümkün deyil. Bizim böyük potensialımız var. Bir çox insan Azərbaycana, Bakıya, Qəbələyə, Qubaya səfər etmək istəyir. Yeni destinasiya olan Qarabağ bölgəsi və Şuşa şəhəri də maraq doğurur. Biz Azərbaycana Bəhreyndən, Birləşmiş Ərəb Əmirliklərindən, Küveytdən, Omandan böyük sayda turist gələcəyini gözləyirik. Ümid edirik, tezliklə Azərbaycan hökuməti bu imkanları yaradacaq. İşğaldan azad edilmiş torpaqlarımızın turizm potensialı həm daxili, həm də beynəlxalq turizmin inkişafı baxımından yüksək qiymətləndirilir. Əlbəttə, Qarabağın yeni turizm destinasiyası kimi dünyaya tanıdılması xüsusi önəm kəsb edir. Şübhəsizdir ki, sərhədlər açıldıqdan və bölgədə təhlükəsiz səyahətlər təmin olunduqdan sonra Azərbaycana səfər edən turistlər Qarabağın və Şuşanın gözəlliklərini və tarixini görmək üçün mütləq ziyarət edəcəklər. Qeyd edək ki, 19 maya dək davam edəcək sərgiyə dünyanın müxtəlif ölkələrindən ümumilikdə 39 minə yaxın ziyarətçi, 2500-dən çox sərgi iştirakçısı qatılıb.